Bizim ümumiyyətcə iqtisadi və sosial sahədə siyasətimiz bir-birini tamamlayır. Çünki bir çox ölkələrin təcrübəsinə nəzər saldıqda görürük ki, o ölkələrdəki yalnız elmi əsaslarla təsbit edilmiş iqtisadi model həyata keçirilir, o ölkələrdə adətən əhali bundan əziyyət çəkir. Çünki prinsip etibarilə əgər tarixə nəzər salsaq, görərik ki, iqtisadi islahatlar, yəni köklü iqtisadi islahatlar bir çox hallarda insanların rifah halına mənfi təsir göstərir. Ancaq Azərbaycanda biz belə siyasət aparırıq ki, sosial sahə daim diqqət mərkəzində olsun və iqtisadi və köklü iqtisadi islahatlar insanların güzəranına mənfi təsir göstərməz. Düzdür, istisnalar olub və bildiyiniz kimi bir neçə il bundan əvvəl biz çox ağır bir addımın atılmasına məcbur idik. Manatın deməli qiymətdən düşməsi insanların rifah halına mənfi təsir göstərmişdi, amma o addımı biz mütləq atmalıydıq. Çünki əgər biz bu addımı atmasaydıq, biz bütün valyuta ehtiyatlarımızı xərcləyə bilərdik və onsuz da bu addımın gecikməsi ona gətirib çıxardı ki, Mərkəzi Bankın valyuta ehtiyatları böyük dərəcədə tükənmişdi. Hardasa 10 milyard dollar, təxminən 10 milyard dollar vəsait bax, bu manatın sabit saxlanmasına istifadə edilmişdir. Nəticə itibarilə manatı Mərkəzi Bank sabit saxlaya bilmədi və 10 milyard dollar valyutanı biz itirdik. Yəni, belə hallar olub, amma mənim prezidentlik dövrümdə tək bu halı mən yada sala bilərəm. Bu hal, bu addım qaçılmaz idi. Amma prinsip etibarilə bizim siyasətimizin təməlində insan faktoru mərkəzdə olduğu üçün daim sosial sahəyə xüsusi diqqət göstərilir. Həm maaşların, pensiyaların qaldırılması, təqəddürlərin qaldırılması, sosial obyektlərin yaradılması, şəhid ailələrinə, məcburi köçkünlərə, keçmiş köçkünlərə diqqətin göstərilməsi, bütün bu sosial paket imkan verirdi ki, iqtisadi islahatları biz uğurla həyata keçirək. Və keçən il qəbul edilmiş qərarın məqsədində bu faktor dayanır. Çünki çörəyin qiymətinin qalxması qaçılmaz idi. Dünyada taxılın, buğdanın qiyməti kəskin artıb. Bizim əsas təchizatçı Rusiya tərəf idi. Ona görə ki, ən ucuz buğdanı biz Rusiyadan alırıq. Orada həm qiymətlər artmışdı, həm də ixrac rüsumları artmışdı və artmaqda davam edir. Və təbii ki, süni şəkildə çörəyin qiymətini biz əvvəlki səviyyədə saxlaya bilməzdik. Və bunu nəzərə alaraq və eyni zamanda burada dövlət orqanlarının tənzimləyici rolunu gücləndirərək ki, burada süni qiymət artımı olmasın, möhtəkirlik olmasın, eyni zamanda çox geniş sosial paketdə həyata keçirildi. Bildiyiniz kimi minimum əmək haqqı 20%, minimum pensiya 20%, təqəddürlər, sosial müavinətlər. Bütövlükdə bu bizə 1,5 milyard manat vəsaitə başa gəldi və əhatə dairəsi 2 milyon insandan çoxdur. Və biz hesab edirik ki, bu artan maaşlar çörəyin qiymətinin qalxmasının elə bil ki, təzminatı kimi qiymətləndirilə bilər. Və bu birinci dəfə deyil, bu addım atılır. Biz müntəzəm olaraq maaşları qaldırırıq və əgər son, məsəl üçün 10 ilin tarixçəsinə nəzər salsaq, görərik ki, minimum əmək haqqı nə dərəcədə artır. Bu bizi qane edir? Əlbəttə ki, yox. Ancaq imkan daxilində bütün işləri biz aparmalıyıq və insanların sosial rifahının yaxşılaşdırılması üçün kompleks tədbirlər görülür. Maaşların və təqəddürlərin artırılması bunun bir hissəsidir. Digər instrumentlər var və onlardan biz istifadə edirik.
Və Azərbaycan xalqı əmin ola bilər ki, imkan daxilində, imkan yarandıqca ilk növbədə biz əlavə yığılmış vəsaiti sosial məsələlərə yönəldəcəyik. Necə ki, mən qeyd etdiyim kimi, vergi orqanları 1.4 milyard manat vəsait artıq toplayıblar, 1.5 milyard manatlıq sosial paket dərhal təmin edildi. Yəni, bütün əlavə yığılmış vəsait yalnız sosial layihələrə istiqamətləndirildi və bu bir daha bizim sosial sahəyə nə qədər böyük önəm verdiyimizdəndir.